Herkese salamlar. Bugün sizlerle çantamı yığacağım bir akşam vlogu olarak. Sabah məktəb var. Bugün bazar günüdür. Sabah birinci gündür. Birinci gün çantasını hazırlayacağım sizlerle beraber. İlk önce hansı fənlər olacaq onları buraya koyacağım. Sonra çantamı yığacağım. Azərbaycan hədəf kitabı. Çox faydalı kitabdır, tövsiyə edirəm. Mən dərsliklərimi sinifdə saxlayıram deyə dərslik yapamayacağım. Lakin bəzi dərsliklər var ki, aparıram. Məsələn, rus dili kimi, sabah rus dildə var. Ümumiyyətlə, sabahın cədvəlinə baxsaq, texnologiya dərsi var ilk öncə. Texnologiya dərsində mozaikam var sinifdə, onu işləyəcəm. Azərbaycan tarixindən kitab aparmıram, sadəcə dəftər aparacağım. Rus dilindən kitabımı qoydum, lüğətinə dəftərimi qoyacağım. Lüğətim və dəftər. Növbəti dərs riyaziyyatdır. Riyaziyyatdan da qayda dəftərimi və dəftərimi qoyacağım. Qayda dəftərim və dəftərim. Növbəti dərs kimyadır. Sabah kimyadan summativ yazacağıq. Dərsi yaparmıram. Sadəcə dəftər aparacağım. Qaydaları təkrarlamaq üçün. Bir də mən hər zaman summativ olan zaman özümdən kəsəqə tərtib eləyirəm. Summativ, suallar kimi, test kimi. Sonra onları kəsəqdən əvvəl təkrarlayıram. Onu qoyacağım. Bir də mən kimyadan bəzi vacib məlumatlara aid konspekt tutmuşdum. Videomda da var. Onu qoyacağım. Sonraki dərs Azərbaycan dilində hədəf qayda kitabını qoydum və indi dəftərimi qoyacağım. Dəftərim. Növbəti dərs ingilis dilidir. İngilis dilindən də deməli dəftərimi qoyacağım, qayda dəftərimi, bir də ki normal yaz dəftərimi. Qayda dəftərim, yaz dəftərim. Bir də hər unitin olduğu sözlərin olduğu vərəqlər. Kimyadan konspekti və testi burada bir failin içərisinə qoydum. Belə bağlayıb aparacağım. Bütün hamısını eləyirəm. Bir də sözlər qoydum belə. Bu da hazırdır. Və əlbəttə gündəliyimiz. İndi isə çantamı yığacağım. Belə. Dəftər və kitabları bu şəkildə elədim. Qoydum. İndi kaşropumu yığacağım. Bu arada kimyadan iş dəftərimi qoymağı unutmuşam. Tənəffüsdə kəsəqədən əvvəl burada olan məsələlər işləyəcəm. Kaşrapım bu formaladır. Mən ruçka qələmləri və s. kağızlar filan altı bura yığıram dərs işləmək üçün. İndi bunların hər birini kaşrapıma yerləşdirəcəm. Təzə almışam ruçka. Deməli, yaşıl ruçka da qoyaq. Qırmızı ruçka. Belə mavi ruçka daha. Yine mavi ruçka daha. Sonra bir dənə də ruçka. Mən ruçka çox istifadə edirəm. Onun üçün belə çox qoyuram. Sade karandaş, highlighter, sonra ruçka. Bence bəsdir bu kadar ruçka. Bir dənə də artıq sade karandaş qoyaq. Bir dənə belə pozan, bir dənə balaca karandaş yılan qoyuram. Bu arada kaşrokumda çıxarmadığım yeni karandaşlarım var idi. Onları göstərmədim. Bu formada oldu hələ ki. Mən ümumiyyətlə sevirəm bu formada. Karandaş qabın içisi dolanda daha çox oxumaq həvəsi gəlir mənə. Sonra kitab ayırıcıları qoyacağım. Bunun içərisinə olan bəzi şeylər götürək. Sonra bu kağızları qoyacağım. Yapışdırıcı, poster kağızlar. Bir dənə belə xətkeş qoyacağım.
2 dənə də marker qoyacağım. 2 dənə qoyacağım çünki sinifimizdə də var. Bu da bu formada oldu. 2 cibliydi. Sonra bir də içərisində pərgah, xətkeş olan belə dəmir qablarda olur. Onları qoyacağım. Bir də belə balaca not dəftəri qoyacağım, stichli. Bəzi şeylər var ki, su yemək kimi onları səhər qoyuram. Amma çantam belə hazırdır. Bu arada o da safetka, nəm safetka kimi məhsullar var çantamda. Onları göstərmədim. Çanta yığmaqda bu qədər. Sağ olun, növbəti videolarda görüşənədək.